2022-2026-cı ilə əhatə edən sosial-iqtisadi inkişaf strategiyası pandemiyadan sonraki dövrdə turizm sektorunun bərpasına əsaslı töhfələr verəcək. Bunu Dövlət Turizm Agentliyinin sədri Fuad Nağıyev postpandemiya dövründə Azərbaycan turizmi mövzusunda keçirilən konfransda çıxışı zamanı dedi. Agentlik sədri strategiyanın icrasının ölkədə yeni turizm və rekreasiya zonalarının yaradılmasına dəstək olacağını bildirdi. Qeyd olundu ki, hədəf turizm bazarları ilə nəqliyyat kommunikasiya əlaqələrinin təkmilləşdirilməsi və şaxələndirilməsidir. Hazırki dövr üçün Azərbaycan turizminin prioritetləri müəyyən edilib. Yeni turizm məhsullarının yaradılması, turizm infrastrukturu ilə bağlı xüsusi dövlət proqramlarının hazırlanması və icrası da nəzərdə tutulur. Həmçinin ölkəmizin turizm potensialını regional və qlobal səviyyədə təbliği üçün ayrıca marketing və kommunikasiya planının qəbul edilməsi və icrası tərəfimizdən təmin ediləcək. Turizm sənayesində yeni təşviqlərin verilməsi də diqqət mərkəzimizdə olacaq. Hədəfimiz 2026-cı ildə turistlərin yerləşdirilməsi və ictimai yaşa sektorində yaradılacaq əlavə dəyərin 2019-cu ilə müqayisədə 1,5 dəfə artmasıdır. Ən vacib işlərdən biri işğaldan azad edilmiş ərazilərin bərpası, həmin ərazilərimizin yeni turizm destinasiyasına çevrilməsi ilə bağlıdır. Həmçinin bildirildi ki, Dövlət Turizm Agentliyi tərəfindən işğaldan azad olunan ərazilərin turizm potensialı müəyyənləşdirilir və bu istiqamətdə artıq monitorinqlərə başlanılıb. Dövlət Turizm Agentliyi paralel olaraq müəyyən bir infrastruktur işləri aparılır. Cənab Prezidentin tapşırığına əsasən dövlət proqramı ilə dövlət investisiya proqramı çərçivəsində turizm infrastrukturunun müəyyən turizm əhəmiyyətli ərazilərdə, məsələn, Tuğdu, Hadrut və Suqovuşan və eyni zamanda Daşaltı ərazisində turizm infrastrukturunun qurulması istiqamətində tapşırıqlar var. Turizm konsepsiyaları hazırlanıb və həmin turizm konsepsiyalarının şəhərsalma əsaslandırma sənədlərinə inteqrasiya işləri aparılır və eyni zamanda artıq Suqovuşan ərazisində müəyyən işlərə başlanmışdır infrastrukturun qurulması ilə bağlı. Tədbirin ikinci hissəsində Azərbaycan Turizm Agentlikləri Assosiasiyasına yeni sədr seçildi və idarə heyəti formalaşdırıldı. Azərbaycan Turizm Agentlikləri Assosiasiyasının ikinci baş assambleyası çərçivəsində keçirilən seçkidə Göydəniz Qəhrəmanov assosiasiyanın sədri seçildi. 2020-ci və 2021-ci illər turizm sənayesi üçün çox ağır bir dövr oldu və həqiqətən də pandemiya turizm sektoruna böyük bir zərbə vurdu. Bizə açıq bu gözlənilməz oldu, amma qeyd etmək istəyirəm ki, artıq xoş dinamika var. Məsələn, bugünlərin biz həm paytaxtda, həm regionlarda xarici turistləri görürük. Eyni zamanda Azərbaycandan bizim yerli vətəndaşlarımız, turistlər xaricə səfər edirlər və növbəti dövrdə biz də çalışacağıq ki, bu dinamika daha da genişlənsin və bir neçə layihələrimiz, fikirlərimiz var, qabağa getirmək istəmirəm. İnşallah yaxın gələcəkdə düşünürəm ki, bunu hamısını elan edəcəyik. Turizm sənayesi nümayəndələrinə turistlərin məmnunluğu və loyallığının təhlili adlı araşdırma layihəsinin nəticələri də təqdim edildi.